Avtobus dayanacağında antisanitar vəziyyətdə və mənşəyi bilinməyən dönər satılır. Üstəlik burada satılan xəmir məhsulları da gigiyenik qaydalara əməl olunmadan vətəndaşlara təklif edilir. Faktlar Qida Təhlükəsizliyi Agentliyinin apardığı monitoring zamanı üzə çıxıb. Bir tərəfdə avtobus dayanacağı, digər tərəfdə üstü açıq formada satılan xəmir yeməkləri. Kadrlar metronun Xalqlar Dostluğu stansiyasının ətrafındakı dönərxanadandı. Dönərxanada sanitar texniki və sanitar gigiyenik normalar gözlənilmir. Biz baxanda yoxlama keçirəndə müşahidə elədik ki, hazırlanmış xəmir məhsulları açıq şəraitdə satılır. Onların üzəri hər hansı bir qoruyucu tor örtüklə üzlənməyib və satış yeri avtobus dayanacağıdır. Bura üçün ilk növbədə biz məhdudlaşdırıcı tədbir icra edəcəyik, çünki hal-hazırda bu tipli, bu şəraitdə hazırlanan məhsullar insan istehlakı üçün təhlükəlidir. Qida Təhlükəsizliyi Agentliyinin apardığı monitoring zamanı məlum oldu ki, obyektdə satılan dönər ətinin də mənşəyi məlum deyil. Bəs obyekt sahibi niyə antisanitar vəziyyət yaradır? Bu da bu pəncərələrimiz var. Örtürük, açırıq, nətər orada bir tək. Bəs çöldə qalanlar? Çöldə qalanları indi bişirib yığmışam ora. Hamı üstü örtülü olanda olmur axı. Niyə? Dış olmur. Yoxlamaların nəticəsi olaraq obyektin fəaliyyəti dayandırıldı. Yeri gəlmişkən, analoji vəziyyət ərazidəki digər dönərxanalarda da müşahidə olunur. Bu xəmir məhsullarının üstünün hamısı açıq. Burada da avtobuslar. Mən qardaşım bişirirəm. Bişirəndən sonra bağlayıram. Mən necə elə satıram? Yəni toz hopmur ona canı? Yox. Qida Təhlükəsizliyi Agentliyi paytaxt ərazisindəki yaşayış obyektlərində reydləri davam etdirəcək. Əkbər Əlizadə, Rahil Bəhluzadə, Məhəmməd Hacızadə, ATV Xəbər.